Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə Televiziyasının efirində tip xəbərlərinin vaxtıdır, studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirik Mətqiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdə daşlardan tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, o zaman icbari tibbi sığorta xətti ilə 050-662-6992 nömrəsinə zəng edib, həkimin qəbuluna yazıla bilərsiniz. Azərbaycanda, Bakıda, Respublika Klinik Xəstəxanasında bir qadın iki övladını dünyaya gətirib, yəni ikiz uşaqlara hamilə olub. Amma doğuşdan sonra ona bildiriblər ki, sadəcə bir uşağı var. Digər uşağın isə meyidini belə anaya göstərmirlər. Ana isə təbii ki, üsyan eləyir. Bakıda səhiyyə skandalı, uşağımın meyidini verin. Əkizlərə hamilə olan qadına doğuş zamanı cəmi bir uşaq verilib. Şikayətçi Mədinə Hacıyevanın sözlərinə görə, hamilə olduğu müddətdə dəfələrlə Doppler və ultrasəs müayinələrindən keçib və həkimlər uşaqlarının əkiz olacağını bildirib. Mədinə Hacıyevanın sözlərinə görə, xəstəxananın həkimləri Solmaz Mehdiyeva və ultrasəs aparatında çalışan müayinə həkimi Zeynəb Osmanova da onun əkiz uşağa hamilə olduğunu təsdiqləyib. Həkim Solmaz Mehdiyeva ilə doğuşun yanvar ayının 30-u qeysəriyyə üsulu ilə olacağını planlaşdırsalar da, Mədinə Hacıyeva ağrısı olduğu üçün yanvarın 26-sı xəstəxanaya gətirilib və doğuşu həmin gün növbədə olan Minnurə Kəzimova həyata keçirib. Daha sonra anaya bir oğlan övladının dünyaya gəldiyini bildiriblər. Şikayətçi onu da vurğulayıb ki, itirdiyi övladı 3 kg 100 qram olub. Hazırda ailədə olan övlad isə həkimlərin zəif diaqnoz qoyduğu körpədir. Daha sonra Nəsimi rayon prokurorluğuna da müraciət olunub. Mədinə Hacıyevanı müayinə edən həkim Zeynəb Osmanova isə ona pul və ərizəsinin geri götürülməsini təklif edib. Qeyd edək ki, Mədinə Hacıyevanın şikayəti əsasında Nəsimi rayon prokurorluğunda aparılan araşdırmalardan sonra cinayət işinin başlanmasına rədd edilməsi barədə qərar qəbul edilib. Dünyada ən ölümcül infeksiyalardan biri sayılan bu virus üçün artıq peyvənd hazırlanıb və insanlar üzərində könüllü olaraq peyvəndin sınaqları aparılacaq və baxaq görək Oxford Universiteti neçə nəfər könüllü axtarır. Alimlər ölümcül virusa qarşı peyvəndin sınaqlarına ilk dəfə olaraq insan üzərində başlayırlar. Marburg virusu Ebola ilə eyni ailədəndir və 1967-ci ildə aşkar edilib. Böyük Britaniya Səhiyyə Təhlükəsizliyi Agentliyi tərəfindən yüksək nəticəli yoluxucu xəstəlik kimi siyahıya alınan virusa qarşı hazırda təsdiqlənmiş peyvənd və ya müalicə vasitəsi yoxdur. İndi tədqiqatçılar Oxford Universitetində Marburg peyvəndinin dozasını almaq üçün 46 könüllü axtarır. Oxford vaksin qrupu peyvəndi 18-55 yaş arası insanlar üzərində sınaqdan keçirməyə çalışacaq. Bu sınaqlar gələcək epidemiyalardan qorunmaq üçün və təhlükəsiz effektiv peyvəndin hazırlanması üçün ilk addımdır deyə müəlliflər bildirir. Bu dərmanlar reseptsiz buraxılmamalıdır. Bu sözləri Baku City Hospitalın qastroenteroloqu Türkan Aliyarova deyib, baxaq görək söhbət hansı dərmanlardan gedir və doktor nəyə görə israrla rəsmilərdən bu dərmanların reseptsiz buraxılmamasını istəyir. Mədə qoruyucularının reseptsiz verilməsi qadağan olunmalıdır. Bu fikri Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi radioterapiya verilişində qonaq olan Baku City Hospitalın qastroenteroloqu Türkan Aliyarova deyib. Çox istəyərdim ki, yəni dövlət qurumları buna bir əl qoysunlar və mədə qoruyucularının reseptsiz verilməsi qadağan olunsun. Yəni çünki bəzən olur ki, biz bilirik ki, mədə xorası iki cür olur. Bəd xəstəlik xoralar var, xoş xəstəlik xoralar var. Xoş xəstəlik xoralar tam şəkildə də müalicə olunur. Doğru düzgün müalicə və pəhrizlə yanaşı. Amma bəd xəstəlik xoralar var olacaq xərçəng xəstəliyinin yaratdığı xoradır. Yəni onu, yəni dərmanlarla müalicə eləmək qeyri-mümkündür. Bu artıq onkoloqların işidir və onkoloq-cərrahların işidir. Xəstə o dediyimiz mədə qoruyuculardan qəbul eləyir. O yanma, göynəmə, yəni zaten xərçəng xəstəliyinin yaratdığı xoranın da ilkin simptomları digər o peptik xoraların, yəni Helicobacter pyloridir və yaxud da ki, mədə turşuluğunun, mədə fermentlərinin səbəb olduğu xoralarla ilkin başlarda eyni simptom verir. Və xəstə gedir, mədə qoruyucu alır, istifadə eləyir və müəyyən qədər əlamətlərdə yüngülləşmə olur. Aha, tamam, mən rahatlaşdım, sakitləşdim, yəni gedir həyatına davam eləyir. Axı, o proses orada qalır. Yəni, erkən mərhələdə aşkarlanan mədə xərçəngi çox rahat şəkildə müalicə olunur, q
qarşısı alınır, xəstə həkimin kontrolündə qalırsa, mənim illərdir erkən mərhələdə aşkarlayıb vaxtında üstünə düşdüyüm və illərdir çox rahat şəkildə həyatına davam edən patientlərim var. Amma o mədə qoruculardan dolayı xəstədən müəyyən qədər rahatlama olduğuna görə xəstə sürəkli ertəlir və artıq son stadiyalarda, son mərhələlərdə bizə müraciət edir ki, maalesef bizim digər orqanlara, uzaq orqanlara artıq bir metastaz olur, yayılması olur. Buna nə mənim, nə onkoloqların, nə cərrahların təəssüfləri olsun ki, eləyə biləcəyi bir şey yoxdur. Ona görə də mən dəfələrlə qeyd etmişəm, yəni aidiyyatı qurumlarım buna bir əl qoysa çox yaxşı olar. Gastroenteroloq Türkan Alyarovanın mədənin sağlamlığı ilə bağlı doğru qidalanmanın şərtlərinə aid dəyərli məsləhətlərini izləmək üçün Medical Media Live YouTube kanalından verilişin tamamını izləyə bilərsiniz. Daha çox dost tanışınız, qohum əqrabanız varsa, o zaman beyniniz daha az qocalır. İnanmırsınızsa, yeni araşdırmanın nəticələrinə baxın. Sosiallaşma beyni qocalmağa qoymur. Yaşlandıqca insanların ünsiyyət çevrəsi azalır və bununla da beyin daralır və qocalır. Daha fərdiləşdirilmiş, proqnozlaşdırıcı və profilaktik səhiyyə modellərinə doğru irəlilədikcə, süni intellektin və çoxsaylı məlumatların bir məcrada toplanıb dəyərləndirilməsi ilə erkən diaqnoz səhiyyənin bütün sahələrində kritik əhəmiyyət kəsb edir. Beynimizin necə qocaldığını qiymətləndirən və onların tənəzzülünü təxmin edən kompüterlər Cənubi Kaliforniya Universitetində təcrübələrdə istifadə edilir. Universitetin gerontologiya və hesablama biologiyasının dosenti Andrey İrimiya bildirir ki, 15.000 beyindən alınan MRT cavablarından və süni intellektin gücündən istifadə edərək həm sağlam qocalan, həm də demans kimi xəstəlik prosesi olan beyinlərin trayektoriyasını anlamaq üçün məhz bu kompüterlərdən istifadə olunur. Süni intellekt proqramları daxil edilən məlumatları nəzərdən keçirdikdən sonra sağlam qocalan beyinlərin daha çox ünsiyyətdə olan insanlardan ibarət olduğunu göstərir. Artıq özəl şirkətlər bu süni intellekt texnologiyasını kommersiyalaşdırmağa başlayır. Bu kompüterləri dünyanın müxtəlif klinikalarına təklif edir. Artıq biz xəstənin beynində nə baş verdiyini dəqiq anlaya bilirik. Süni intellekt problemləri bizə aydın mənzərə kimi təqdim edir, deyə mütəxəssislər fəxrlə vurğuluyur. Adətən narsist olmaq haqqında kifayət qədər mənfi rəylər eşidirik, lakin bu insanlar daha çox vəzifədə olur, özgüvənləri olduğu üçün əksər məşhurların çoxu məsələ bu təbiətə məxsusdur. Alimlər isə araşdırma aparıb, məlum olub ki, narsistlərin çoxu qocaldıqca daha xoş təbiətli olurlar. Narsist insanlar yaşlandıqca daha empatik, səxavətli və xoş münasibət olurlar. Bu iddianı İsveçrənin Bern Universitetinin alimləri apardıqları tədqiqata əsaslanaraq bildirib. Nəticələr narsistlərin özlərinə hədsiz vurğunluğunun yaşlandıqca avazıdığını göstərir, deyə elm adamları açıqlayır. Tədqiqatçılar uşaqlıqda yaşıdlarına nisbətən daha çox narsist, özgüvənli olanların yetkinlik dövründə də eynən bu cür davrandığını bildirir. Psychological Bulletin jurnalında dərc olunan araşdırma 8 yaşından 77-yə qədər olan 37.247 iştirakçının məlumatları 51 keçmiş tədqiqata əsaslanaraq nəzərdən keçirilib. İsveçrənin Bern Universitetindən aparıcı tədqiqatçı Dr. Walrix Roth isə bəzi narsistlik xüsusiyyətlərin faydalı olduğunu deyib. Məsələn, bu adamlar şöhrətdən qorxmur, məşhurlaşır, arzularına daha maneəsiz və rahat çatır. İşə düzəlmək üçün kompleksləri olmur, özlərinə çox güvəndikləri üçün isə adətən yüksək vəzifələrdə çalışır. Səhər saat 10-dan axşam saat 4-ə qədər açıq havada günəş altında qətiyyən olmayın. Bu barədə rəsmilər xəbərdarlıq edir. İstanbulda sadəcə 33 dərəcə olacaq deyə onları rəsmiləri bu cür xəbərdarlıq edir. Bizdə isə çərşənbə günü 37 dərəcə isti olacağı gözlənilir. Görək, bizim səhiyyə rəsmilərimiz, dövlət rəsmilərimiz də eyni açıqlamanı bizə verəcəkmi? Həddindən artıq isti hava xəbərdarlığı. Açıq havaya çıxmayın. İstanbul üçün Fəlakətlərin Koordinasiya Mərkəzindən isti hava xəbərdarlığı gəlib. Havanın temperaturunun həftə ərzində 33 dərəcədən 36-ya qədər isti olacağı gözlənilir. Həddindən artıq istilərin təsirli olduğu günorta saatlarında zəruri hallar istisna olmaqla vətəndaşlardan açıq havaya çıxmamaq xahiş olunub. İstanbulda havanın temperaturunun iyulun 28-nədək mövsüm normalarından 3-6 dərəcə yüksək olacağı gözlənilir.
rəsmilər xüsusilə səhər saat 10-dan axşamüstü 4-ə qədər gün altında çox vaxt keçirməmək və bol maye qəbul etmək barədə xəbərdarlıq edib. Günorta saatlarında İstanbullulardan xüsusilə yaşlılar, hamilə qadınlar, uşaqlar, asma və ürək çatışmazlığı kimi xəstəlikləri olanlardan günəşli mühitdə olmamaları xahiş edilir. Xatırladaq ki, hazırda Bakıda 31, Sumqayıtdə isə 33 dərəcəyədək isti olur. Sabah, yəni çərşənbə günü üçün isə 37 dərəcədə isti olacağı gözlənilir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.